Hər vaxtınız xeyir, Real İntervyudasınız. Son günlər gündəmdən düşməyən Azərbaycan ərazisində yerləşən Qaragöl gölünün ətrafında yaranan söz-söhbətlərdən danışacağıq. Təbii ki, bir sıra məqamlara aydınlıq gətirməyə çalışacağıq. Beləliklə studiyamızın qonağı Aznews Analitik İnformasiya proqramının baş redaktoru Tale Şahsuvarlıdır. Hoş gördük Tale müəllim. Çox sağ olun. Taleh müəllim, öncə istəyərdim ki, ə, bunun tarixindən danışaq. Buyurun. Bununla bağlı hətta siz Facebook sosial ə, şəbəkəsində də müəyyən qədər məlumat vermişsiniz. Azərbaycan tarixinin bir parçası olaraq Qara Göl və onun ətrafı, Laçın torpaqları həmişə mənim marağındadır həmdə olub və elmi əsaslarla, elmi metodlarla özüm üçün onları xeyli araşdırmışam. Bu bir az da insanın öz kökünü araşdırmaq ehtiyacından irəli gəlir. Qarağöl adlanan ərazilər hal-hazırda demək bilirsiniz ki, bizim nəzarətimizdədir və həmin ərazilər Laçın rayonunun Qarqışlaq kəndinin əhalisinə ə, demək ə, məxsus olub. Bütün tarix boyu ə, belə olubdu. Ə, həmin kənd Qarqışlaq kəndində yaşayan əhali və ətrafdakı ə, Mişni, Sadınlar, Soyuqbulaq və Qılınçı bu kimi kəndlərinin xalisi Gəloqçu cəmaati, Gəloqçu elə adlanır. Qaloxlular mənim araştırmalarıma görə Moğollar dövründə bu ərazilərə gəliblər, Zəngəzurda məskunlaşıblar və 13-cü əsrdən üzübəri də bu ərazidə yaşamaqdadılar. Qaraqöl əraziləri, Qaraqöl və ətrafındakı ərazilər Qaloxu cəmaətinin yaylaq yerləri olubdu. Həmin ərazilərdə demək, hətta 9-cu əsrə qədər baxmayaraq ki, gəluxlular 13-cü əsrdə biz deyirik, gəlmişik. 9-cu əsra aid, demək, müsəlman məbədləri mövcud olubdu və həmin pirləri də son vaxtlara qədər, yəni Sovet dövrünə qədər qalıqları qalmaqdadır və ə çox təəssüflər olsun ki, ermənilər Məhəmməd övladları adlanan həmin yeri dağıtmışdılar. Bundan başqa orada məscid adlanan ərazi var. Traxdaşı adlanan bir o da belədiya pirvari bir mistik bir yerdi. Bir rəvayətə görə demək el həmişə oradan köçmək istəyəndə, artıq geri qayıtmaq istəyəndə o e, orada bir təbii şölə e, parlayarmış və həmin şövlə parlamaqını insanlar e, bu şəkildə qarşılayarmışdlar ki, sanki bir mesajdır, artıq köçmək vaxtıdır, geri qayıtmaq vaxtıdır və işığa işıqla cavab vermək üçün bax siz ritualın gözəlliyinə baxın. İşığa işıqla cavab vermək üçün də orada e, yağlı piltələr e, dəyərmişdər, e, ondan yandırarmışdlar ki, biz qayıdacağıq desinlər. Çox şükürlər olsun ki o böyük arzumuz, o böyük istək bu gün reallaşdı. Yəni de deməyim nədir? Deməyim odur ki, tarix boyu Azərbaycan torpağı olub, bizim torpaqlarımız olub və Xalq Cümhuriyyəti dövründədir. Azərbaycan Xalq Cümhuriyyəti dövründə də Azərbaycanın tərkib hissəsində olubdu. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra yenə Azərbaycanın ərazisi kimi göstərilibdi. Bir müddət orada bilirsiniz ki, Demək, Kürdistan qəzası deyə bir inzibati vahid yaratmışdılar. Həmin Kürdistan qəzası dövründə də Qırmızı Kürdistan deyilən o, məşhur qısa döənmlik bir Sovet ərazi vahidi dövründə də yenə Azərbaycan da qalmışdı. Həmin torpaqlar Azərbaycanda olmuşdu ta bu işlər gəlib 60-cı illərə qədər ermənlər sözün həqqi mənasında sovet dövründəki onlar yenə də Azərbaycan torpaqlarını ələ keçirmək istəyirdilər. Orda çox böyük hiləcərliklər işlədiblər. 1-ci nə ediblər? təsəvvür eləyin Gorus rayonunun, Ermənistan Gorus rayonunun heyvandarlıq təsərrüfatlarını ora yönləndirliblər, o istiqamətə yönləndirliblər ki, guya gəlsinlər orada otlaq kimi demək istifadə eləsinlər. Ancaq bu Qaraqöl deyil hələ. Onların o yönləndirdiyi hissə Qaraqöldən o tərəflərdəki ərazidir və xeyli o tərəflərdəki ərazidir. Bir qədər keçəndən sonra bildiriblər ki, bəs bizim burada malımız var, heyvanımız var. Biz onlara su da verməliyik. Su yoxdur, hardan alaq filan. Ona görə gətirib 60-cı illərin əvvəllərində ora su nasosları quraşdırıblar. Su nasosları quraşdırdıqdan bir müddət keçib Demək, ora ə, balıq ə, növləri, ə, qızıl balıq, farel deyilən ə, balıq növlərini gətirib töküblər və ə, həmin demək ə, orada yaşayan, saxlanan, bəslənən ə, balıqlarda ə, Görüs rayonunun o zamankı rayon komu qeyri-rəsmi şəkildə satdırırmış, çıxarıb satdırırmış. Və təbii ki, bu cəmiyyətin böyük narazılığına səbəb olubdu və çox ciddi şəkildə qarşıdurmalar yaranıb orada, çomax davaları yaranıb da. Yəni e, mətla e, bilmək istədim bu qoruq necə yarandı, onun ətrafında bilirik ki, biz qoruq da var. Qoruq orada yaranıb, demək 87-ci ildə e, yaranıbdı və qoruğun yaranmasının özünün də çox e, maraqlı bir e, tarixçəsi var. E, demək diqqətinizin nəyə cəlb eləmək istəyirəm. Baq, mən e, dedim çox böyük hiyləcərliklər işlədəblər. Amma o hiyləcərliklərdən birini siz təsəvvür eləyin ki, Dünyanın heç bir harası ərazisində, heç bir nə qədər ki o belə deyək də sərhədlər var, mübahisələr də olur, müəyyən iddialar da olur və sair, ancaq belə bir hiləgərlik heç zaman heç harda olmuyor. Nə də o hiləgərlik. Qara gölün yerləşdiyi ə, hansı göl var? O gölün ətrafındakı dağ ə, demək Dəmirdaş adlanır. Ə, Dəmirdaş onun yan yörəsində başqa dağlar da var. Yəni gölün də ətrafında həmin Dəmirdaş dağının da də ətrafında. Məsələn, Bozdağ var, Keçal dağ var, bir az o tərəflərdə tutaqsa ay dərəsi var, bir az o tərəflərdə əyri qaya var və sair. Ancaq o demək Sovet hökumətinin ilk vaxtlarındakı demək bir o sərhəd məsələləri çi gündəmə gəlmişdi. Orda ilkin olaraq göstərilib ki, demək Qara göl Dəmirdaşın ətəyində yerləşir və Dəmirdaş silsiləsi də Azərbaycanə məxsusdur. Ancaq Ermənistanın o sərhəd keçən sərhəd İşıqlı dağının Hı. demək hissələri göstərilib ki, sərhəd yəni İşıqlı dağında. Bunlar nəyiblərlər? Sonrakı xəritələri məqsədlə şəkildə dəyişiblər ışıqlıya həmin dəmirdaşın adını qoyublar kiçik işıqla hansı ki düz ümumi şəkildə o işıqlı silsiləsi demək olar ə, başqa məsələ amma o kiçik işıqlı ə, böyük işıqlar arasında bir süyunü şey yaratmaq, ayırım yaratmaq və dəmirdaş dağını yoxa çıxartmaq, yoxa çıxartmaq bu artıq çox böyük bir topoqrafiyaya yönəlmiş, gələcək topoqrafik sənətlərə yönəlmiş hilə olubdur. Və ondan sonra da başlayıb iddi eləməyə başlayıblar, iddi eləməyə başlayıblar başlayıb, çı. Baxın, xəritədə Dəmirdaş deyilən bir ərazi yoxdur, bura kiçik işıqlıdır. Hə, sərhəd də buradan keçməli idi. Və o zaman bütün bunların fərqində olan insanlar olubdu. O insanlardan biri mərhum Çingiz Mehrəliyev olubdu. Laçın rayon Qarqişlıq kəndinin məktəb direktoru olubdu. Həm də rus ixtisaslı rus dili müəllimi olduğu üçün Moskvayla, belə deyək də, Sovet hakimiyyəti ilə sərbəst şəkildə yazışa bilibdi. Həmin Çingiz müəllimin və daha sonra İbiş Əsgərovun şəhid olubdu 92-ci ildə Laçından çıxmayaraq şəhid olan insanlardan biridir. Onların mübarizəsi nəticəsində işğalib həmin o qoruq söhbətinə çıxıb. Necə çıxıb? Demək, qorx yaranıb 87-ci ildə, ancaq 86-cı ildə Moskvanın Izvestiya qəzetində Cingiz Mehraliyevin bir yazısı var. Dağlar gözəlinin taleyi. Həmin yazı redaksiyanın əlavəsi ilə Izvestiya qəzetində çap olunubdu və təbii Izvestiya o vaxtın möht möhtəşəm qəzetlərindən biri olub, təsirli qəzetlərindən biri olub. Bu heç şübhəsiz ki, diqqət çəkməyə başlayıb və Orda bayaq mən sizə dedim, Ermənilər gətirib birinci nasos qoyublar. Sonra balıqçılıq təsərrüfatı yaratmağa çalışıblar və s və ə, həmin yazının da əsas ə, ə, ideyası, məzmunlarından biri olub ki, bura bizim torpaqlarımızdır, Azərbaycan torpaqlarıdır, gələxcilərin torpaqlarıdır. Ancaq hazırda Ermənistan bunu ə, bu şəkildə ələ keçirib və təbiət qorumaqla, ekologiya, flora və fauna zərbə vurmaqla məşğul olurlar. Ondan sonra ə, həm Azərbaycan tərəfindən, həm Ermənistan tərəfindən guya bircə komissiya yaradılır və guya bircə komissiyaya Ə, hər çı tərəfə yəqin ki yuxarıdan belə bu şəkildə tövsiyə olunur ki o, o demək nasosları oradan yığışdırın Hələ, ə, ancaq ə, bələdiyyə o balıqçılıq təsərrüfatı kimi vəsaitə bu şəkildə ə, istifadə elin. Yəni qorxuun praktiki yaranması onunla bağlıdır və ikinci ə, tərəfdən də ə, artıq 87-ci il idi. Müəyyən o yenidən qurma havasında xalqlar öz sözlərini deyə, deyə bilirdilər və Azərbaycan xalqı da, Azərbaycan zəllərlərdə Qara Göl axı bizim idi. Necə oldu ki, ermənilər gəlib burada belə deyək əcüz əməldən çıxıllar kimi suallar qoyurdular. Ona görə də həmin o xalqın suallarına cavab vermək üçün belə bir addım atılıb. Demək, Rusiyada, daha doğrusu SSRİ dövründə Rusiyada, Moskvada səfərləmirəmsə çap olunmuş bir kitab var. SSRİ qorxuqları adlı Hı -hı. məşhur bir seriyadır. Orda SSRİ dövründə mövcud olmuş bütün qorxuqlar haqqında demək məlumat verilir. 90-cı ildə çıxıb amma, həmin kitab. Mən dünən həmin kitabı PDF variantını əldə etdim və maraqlandım. Orada Qoruğun demək respublikalar arası statusda olduğu göstərilir və qeyd edilmir ki, bu Ermənistana tam aiddir və ya Azərbaycanə aiddir. Yəni onun o şəkildə qeyd edilməsi də artıq Azərbaycan cəmiyyətinin o baskılarından birinin nəticəsi idi. Əlbəttə ki, onlar Zəngəzurada müdaxilə eləmək Həl -həl. istəyiblər. Əlbəttə ki, onlar ə, demək Göyçəyə də müdaxilə ediliblər. Bizim 1918-ci ildə Xalq Cümhuriyyətinin demək sərhədlərinə baxın, Göyçə gölündən keçir həmin sərhədlər. Rəsmi şəkildə bizim xərtə 18-ci ilin Fransa tərəfindən tanınmış Demokratik Cümhuriyyətin xəritəsi tamamilə başqa bir yerdədir. Sadəcə zaman-zaman biz Göyçəni itirmişik. Zaman-zaman demək Zendə zərə iritmişdi, ancaq ə, çox maraqlı faktlardan birində bunu ilk dəfə burada ə, belə son günlərin müzakirələrində açıqlanan ə, bir faktdır. Buyurun. Ə, demək, 1969-cu ildə ə, bilirsiniz, iyul ayında oğlu öndər Heydər Əliyev ilk dəfə Azərbaycan da Komunist Partiyasının rəhbərliyinə seçilibdi. O zaman iyul ayında Komunist Partiyasının ə, demək plenumu keçirilir və həmin plenum həmin sessiyada da o öndər ölcə rəhbərliyinə gəlir siz təsəvvür eləyin Cingiz Mehraliyev və yaxçı adını çəkdim və yaxud Əbiş müəllim həmişə onlar da deyərdilər ki, caş indi bu gün onu biz 1-ci Qarabağ ə, demək savaşı kontekstində deyirik, ancaq o kişilər onu danışırdılar, demək ə, hələ 60-cı illər barədə ki, caş Heydər Əliyev biraz tez gələrdi hakimiyyətə. Bax, onların bu tez gələrdi arzusunun əsasında nə dayanırdı? 1969-cu ilin may ayında demək Azərbaycan Ali Soveti Qara gölün bir hissəsinin ermənilərə verilməsi barədə bir qəzili qərar çıxardıbdı. 2 ay əvvəl hardansa Heydər Əliyevin hakimiyyətə gəlməsindən 2 ay əvvəl və o həmin qərarında belə deyək uzun müddət xaftan gicəldiblər və ə, sonradan ə, ortalığa ə, çıxıb ki, belə deyək, o da elə Bəl Heydər Əliyevin ə, sayəsində ortalığa çıxıb ki, belə bir qərar olub və ondan sonra ancaq yenə deyirəm, cəmiyyət praktiki olaraq ermənlilərin orada ə, ələ keçirməsinə, gölün mənimsənməsinə praktiki olaraq imkan ə, verməməyə çalışıblar. Həmişə davalar olub, şavalalar olub, yenə deyirəm, çomaq davaları gedib və ə, maraqlı bir tərəfdə budur ki, demək İsmail Mirzayev adında gəloqçu elinin çox yaxşı ziyanlarından biri o dövrünün belə deyək də rəhbərlər Latsan rayonu səviyyəsində kommunist rəhbərlərindən biri olubdu. Onlar da çox ciddi müqavimət göstəriblər hələ 30-cu illərdə, 40-cı illərdə bu prosesə və demək kömür deyilən bir o zaman belə deyək də təbii şəkildə sərhəd müəyyənləşdirmək aləti olub. Ə, həmin o aləti basdırıblar. Hardan çox ilkin razılaşma hardandı ki, bu Azərbaycanın sərhəddidir, bura Ermənistanın sərhəddidir. Onların indi də mən elə gəlir ki, biraz axtarsaq o kömürləri tapa bilər. Yəni əsl sərhədi müəyyənləşdirən, o əsl deyil, yəni Sovet sərhədlərini müəyyənləşdirən həmin kömürlərdir. İndi onlar o kömürdən nəinki 1 kilometr, 3 kilometr, 10 kilometrlərlə qabağa gəliblər və indi də bizimkilər müəyyən xəritələrlə onların üstünə gedəndə ki, axı sizin real razılaşdırılmış Sovet dövründə sərhədləriniz buradır, başlayırlar hakimiyyət almağa ki, bəs belə deyil elə də. Yəni Aha, tələb müəllim, bir məsələni istərdim aydınlıq gətirək. İndi biz təbii ki, bu Qaraqöl bizim əzəli ərazilərimiz olubdu. Bəl, əzəli göl olubdu bizim Azərbaycan üçün bu. Baxmayaraq ki, iddialar hələ sürüşlər zaman-zaman Ermənistan tərəfi. Amma mənim üçün maraqlıdır ki, ümumiyyətlə sizin özünüz necə oldu ki, biraz sanki zamanı qabaqladınız və bunu araşdırmağa başladınız? Ə, mən Cirəx daşı adlı bir roman ə, yazmaq istəyirdim, ə, sözün açığı və bəx tanışdığım şöylə məsələsi əhvalı oradakı Qara gölünlə bağlı onlarla əfsanədən onlarla rəvayətdən bir idi və həmin faktları roman üçün topluyordum. Onda bir hissəsinin sözünü açığı yazmışdım. Sonra bir qədər ə, fasilə verdim və sanki hiss elədim ki, nə, nələrsa tam deyil. Görünür o tamlıqdı Qara gölün qeyd etməsi olmalı imiş. Yəni o nöqtəyə nəzər də. Mən ə, bu şəxsi tədqiqatlar aparan zaman demək Laçın rayonunun Qarğışlaq, Mişni, Soyuqbulaq, Qılınçı, Tamaatının o dövrdə ə, oraları görmüş insanların, ordakı mühiti bilən insanların demək olar ki bütün xeyləş səriyəti ilə söhbətlər aparmışam və qeydlər ə, aparmışam. Orda müəyyən qədər etnoqrafik tədqiqat deməyəllər ona. Yəni orda təkcə ə, toponimlərlə bağlı deyil, təkcə demək yer adları ilə bağlı deyil, onların tarixi ilə bağlı deyil. Eyni zamanda həyat tərzi ilə bağlı məsələlərdir. Məsələn, bu yaxınlarda rəhmətə getdi Akif Səlimov, demək Laçın rayonunun həm polis rəisi olmuşdu, həm də israr başçısı olmuşdu. Açı müəllim məsələn oraları ən yaxşı tanıyan adamlardan biri idi. Yəni elə yer adları deyirdi ki, onu başqa mən heç kimdən eşitməmişdim. Siz yəni, özünüz də bayaq qeyd etdiniz ki, uşaqlığınızda bəzi Çuhaqlıqda bəli, mən uşaqlıqda daha çox orada Sona bulağı və Ağyar deyilən ərazilər var, orada olmuşam. Ancaq Qara gölündə görmüşəm bullar yazılıbdı. İsvetsiya qəzeti var. Məsələn, e, demək biz elə bu araşdırmalar kontekstində mən Rəşəd Məcədin 525-ci qəzetin baş redaktoru Rəşəd Məcədin e, Elm və həyat jurnalında dərç olunmuş Çingiz müəllimdən e, demək söhbəti əsasında qələmə alınmış Qaraqabax yoxsa Sevlich başlıqlı bir məqaləsini elətdim. Hər zaman gündəmdə olan bu o, məsələlər olubdur. Hər zaman deyilibdi, hər zaman Qaragöldə bilirsiz, 18-ci illərdə ən böyük döyüşlərdən biri Qaragölə də əslində gedibdi. Demək, o Sultanbəy Xosrovovun təşkilatçılığı ilə Şixlinski adında bir komandirin demək təşkilatçılığı ilə o Keçeldax istiqamətindən Ermənlər hücum keçiblər və orada çox böyük itkilərə məruz qalar qalaraq geri çəkiliblər. Orda Keçəldaq var idi. Keçəldaq istiqamətində mənim o uşaq yoldaşımda qalan məsələlərdən biri budur. İki naməlum qəbr var idi orada. Mənə elə gəlirdi ki, bu naməlum qəbrlər, yəni üstündə ad yox, başqa nələrsə yox Ə, qaçaqların, yəni bilirsiniz, qaçaq nəblinin ən sevimli məscen məscenlərindən məsgənl biri hər zaman getdiyi, o yaylaq vaxtı xüsusən cəmiətə qarışdığı, qorunduğu yerlərdən biri Qaraqöl yaylağı olubdu və Cəlaqçu cəmiəti ona çox maddi və mənəvi belə deyək, dəstək veribdi. Hə, mən elə birdim çox qaçaqların qalıqları da, amma sonradan ki, biləndə ki, o 18-ci ildə deyək ki, bu hadisələr olubdu, orada ciddi və qanla döyüşlər olubdu onda başa düşdüm ki, həmin döyüşlərdə biz tərəfdən demək həlak olanların qəbridir. 2 dənə orda nə məalim qəbir var. Sonra orda mə məsəl üçün dedim çox gözəl bizim toponimlərimiz var. Məsəl üçün Qara göl ətrafındakı toponimlərdən biri Qanlıcadır. Hı -hı. Yəni təmiz türk sözüdür. Yəni biraz o tərəfdə bayaq dedim əyri qaya. Yəni Qana göldən çox-çox o tərəfdə də hamsı Azərbaycan toponimidir. Orda erməni toponimi yoxdu. Yəni mümkün də deyil də olsun çünki ermənlər orada olmayıb. Çox sağ olun, təşəkkür edirəm ki, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Çox sağ olun, çox təşəkkür edirik. Doğrudan da çox aktual və əhəmiyyətli məsələlərə toxundunuz. Çox sağ olun, təşəkkür edirik bir daha. Biz Qaraqöl ətrafında bir sıra məqamlara aydınlıq gətirdiyik. Studiyamızın qonağı isə Aznyuz analitik informasiya portalının baş redaktoru Taleh Şahsuvarlı idi. Sağ olun.